İndi isə anonsunu etdiyimiz xəbər haqqında. Cəlilabad sakinləri kanalizasiya xəttindən ətrafa yayılan üfunət qoxudan şikayətlənirlər. İcradan isə deyirlər ki, sakinlər məktub yazmalıdı. Deyəsən, söz gedən üfunətli qoxu icra nümayəndələrinin burnuna çatmır. Əks halda məktuba ehtiyac qalmazdı. Gəlin ətraflı sücretlər. Görüntülər Cəlilabadın Babək küçəsindəndir. Elə kanalın ətrafı da acınacaqlı vəziyyətdədir. Şəhərin mərkəzində ferma açıb mal heyvan saxlayırlar. Təmizlikdən sonra üfunət qoxulu suyu kanalizasiya xəttinə axıdırlar. Nəticədə kəskin üfunətli qoxu ətrafa yayılır. Sakinlər deyir ki, neçə illərdir mövcud vəziyyət hökm sürür. Gördüyünüz kimi, rayon kanalizasiyasıdır. Bərbat haldadır. Peyin buraxırlar. Kanalizasiya qoşulmayıblar, əksəriyyət evlər. Mal peyini buraxırlar. İyidən otura bilmirik evdə. İstirahatımız yoxdur. Bu kanalizasiyaya su axımı zəifdir bu hal-hazırda. Mal peyni axıdırlar, gəlib kanalizasiyaları tutur. Bizim öz kanalizasiyamızı luklara qoşmuşuq, hal-hazırda işləyir. Bəzi küçələr var, qoşmayıb, az miqdarda su axır. Pilusda fermalar var, oradan atırlar suyun içinə, peyni gəlib dolu buraları tutur. Sakinlər deyir ki, dəfələrlə aidiyyatı üzrə qurumlara şikayət ediblər. Qurumlardan gəlib kanalda bir neçə dəfə təmizlik işləri aparılıb. Amma fermalar fəaliyyətini davam etdirdiklərindən vəziyyət dəyişməz qalıb. Rayon bələdiyyəsinə müraciət, lazım orqanlara demişik, gəlib biraz təmizləyib traktorla gediblər. Problemlə bağlı Cəlilabad şəhər İnzibati Ərazi Dairəsi üzrə nümayəndəliyindən bildirildi ki, Babək küçəsinin sakinləri rəsmi surətdə ərizə ilə müraciət etməlidirlər. Yaqub Mehdiyev, Vüqar Qalibovlu, Səbinə Vaqifqızı, Space Xəbər, Cəlilabad.